Bəli, biləsiz var könülləri və qaziləri bu gün Lənkəranda şəhidimizin evin ziyarətindən sonra bulağına gəldi inşallah. Şəhid bulağında ziyarət edilməyə, abidəsində ziyarət edilməyə. Allah cəmi şəhidlərimizə rəhmət edəsin, şəhidlərin ruhu qarşısında baş əyirik, şəhidlərin valideynləri qarşısında baş əyirik. Allah qazilərimizə də şəfa versin. Qardaşlar, Allah sizlərin də canınızı sağ eləsin. Siz canlı şəhidlərimizsiniz. Siz bizlər üçün lazımlı adamlarsınız. Biz sizlərin həmişə qulluğunda olmalıyıq. Yox. Demə. Qulluqlarında olmalıyıq. Biz Azərbaycan sizinlə fəxr edir. Nəinki mən. Nəinki Azərbaycan. Bütün dünya sizin kimi igid oğlanlarla fəxr edir. Yəni sizin timsalınızda bütün qazilərlə, bütün döyüşçülərlə biz Azərbaycan fəxr edirmişsiniz. Allah sizlərə can sağlığı versin. Qardaşım, sən də bəl gəl. Şəhidimizin qardaşıdır, eşqin şəhidimizin qardaşı. Adı növrədir? Vəfədardır. Bu da qəhrəman igid oğlanlarımızdan biridir. Yəni, bugünkü gündə müharibə davam eləyərdirsə, qabaqda igidlərimiz şəhid olardırsa, bu cür igidlər, mənim kimi, bunun kimi qardaşlar, yenə də biz canla başlayan torpağımız üçün canımızdan, qanımızdan keçməyə hazırıq. Allah o günü bizim Azərbaycanımıza da göstərməsin, söz yox. Ancaq bugünkü gündə hər an hansısa bir ölkə Azərbaycana qarşı düşman çıxarsa, bizim kimi igidlər, Mübariz kimi, Babək kimi, Orxan kimi, Şəhriyar kimi, İqbal kimi, Rahət kimi, Sarvan kimi, Nicat kimi, onun timsalında bütün igidlərimiz hal-hazırda. Onlar əgər igidlik edib canlarından keçibsə, biz də onların davamçıları olmağa hazırıq. Allah bu cür qardaşları da canın sağ eləsin. Sənin kimi qardaşım da Allah canın sağ eləsin. Deməli, eşqin şəhidimizin bulağı da bu. Lənkəran şəhərini deyir ki, yenə də təkrar edirəm. Şəhidimizin bulağıdır. Şəhidimizin adına açılan bulağıdır. Gəldik, özümüzə borc bildik, ziyarət etdik. Bu da gəl. Qəhrəmanımızın, igidimizin abidəsidir. Biz onun qarşısında baş əyirik. Allah cəmi şəhidlərimizi rəhmət eləsin. Gəl, gəl, hamur, gəl. Gəl bura, qardaşım, sən də gəl bura. Allah canınızı sağ eləsin, Allah sizə ömür versin, Allah sizə şəfa versin. Bəli, qardaş, sənin qardaşından biz fəxr eləyirik. Biz qarşısında, ruhu qarşısında baş əyirik. Bəli, Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Şəhidlər bizim heç vaxt yadımızdan çıxmayıb, çıxmayacaqlar. Şəhidlər onda unudulur. Şəhidlər onda, nə bilim, necə sizə başlar. Şəhidlər onda şəhid deyincə belə bir şey var. Şəhidlər onda ölər ki, ölər ki, şəhid unudular. Azərbaycan xalqı da elə bir xalqdır ki, ömür boyu şəhidini itirməyib, unutmayıb. Qəhrəmanlar diyar olub Azərbaycan həmişə. Deyir, belə bir şey var. İnsanlardan igidlərimiz, düzdür qardaşım. O maşınların da igidi var. O Ford da igid Forddur. Döyüş bölgəsindən belə gəzir. Yəni, bugünkü gündə də hal-hazırda Allah bütün qardaşlarımızın canını sağ eləsin. Vətənpərvər Forddur bu da. Qazilərin Forddur. Lənkəranın cəm şəhidləri. Lənkəranımızın 64 şəhidi var. Bəli, o şəhidlərin ruhu qarşısında biz baş əyirik. Allah cəm şəhidlərimizi rəhmət eləsin. Allah rəhmət eləsin. Allah cəm şəhidlərimizi rəhmət eləsin. Qazilərimizə də şəfa versin.